Salam dostlar, hər vaxtınız xeyir olsun. Bugün sizlere uşaqların seveceği, çox rahatlıkla hazırlaya biləcəyiniz qəlyanaltı hazırlayıram. Qaba 150 gram yılıq süd, 1 xorək qaşığı maya, 1 xorək qaşığı duz, 1 çay qaşığı şəkər tozu əlavə edərək qarışdırırıq. Ardından isə 1 xorək qaşığı un əlavə edirik və yenidən bir qədər qarışdırdıqdan sonra qoyuruq maya aktivləşsin. Maya aktivləşdikdən sonra üzərinə 30 gram çərək yağı, 1 ədəd yumurta əlavə edərək qarışdırırıq. Alınan kütlənin üzərinə öncədən ələdiyim 300 gram unu hiss-hiss əlavə edərək öncə silikon qaşıqla bir qədər qarışdırırıq. Xəmri əlimizlə yoğururuq. Geri qalan unu da əlavə etdikdən sonra xəmri qabda toparlayaraq masanın üzərinə yenidən bir qədər un əlavə edərək xəmri masanın üzərində yoğurmağa davam edirik. 300 qram undan əlavə olaraq mən 2 xorək qaşığı yenidən un istifadə etdim. Masanın üzərinə 2 xorək qaşığı un əlavə etdikdən sonra xəmri yumşaq hamar xəmir olana qədər yoğururuq. Xəmir artıq hazırdır. Gördüyünüz kimi çox gözəl, yumuşaq hamar xəmirimiz alındı. Xəmiri qaba alaraq qoyuruq xəmir mayalansın. Xəmir mayalandı, hazır oldu. Xəmiri masanın üzərinə alırıq və xəmiri 4 bərabər hissəyə ayırırıq. Xəmiri 4 hissəyə ayırdıqdan sonra yenidən hər bir hissəni yenidən 2 hissəyə ayıraraq ümumilikdə 8 kündə hazırlayırıq. Kündələri hazırladıqdan sonra masanın üzərində 15 dəqiqə dinləndiririk. Xəmirlər bir qədər dinləndikdən sonra artıq qəlyanaltını hazırlaya bilərik. Xəmri oxlu vasitəsilə çox da nazik olmayacaq şəkildə yayırıq. Xəmri gördüyünüz kimi luret formasında bükərək soba tavasına yığırıq. Eyni qayda ilə digər xəmirləri də hazırlayaraq soba tavasına yığdıq. Və yenidən xəmirin dincəlməsi üçün üzərinə pinqvin paket əlavə etdikdən sonra qoyuruq 10 dəqiqədə bu formada dincəlsin. Dinlənən xəmirlərin üzərinə əlimiz vasitəsilə gördüyünüz kimi yeri açdıqdan sonra üzərinə sosiska yerləşdiririk. Və əlimizlə bir qədər bastırırıq ki, bişən zaman sosiska üzərində olduğu kimi dursun. Eyni qayda ilə digər xəmirlərin üzərində əlimizdə yer açdıq və sosiskaları yerləşdirdik. Bir xorək qaşığı süd və bir ədəd yumurta sarısını yaxşı qarışdıraraq fırça vasitəsilə xəmirin üzərindən çəkirik. Bu arada sobanı 200 dərəcə temperaturda isidirik. Sıxma torbasına ketçup əlavə edib bu formada xəmirin və sosiskanın üzərinə əlavə edirik. Mən acılı sosdan istifadə etdim. Siz əgər acılı sevmirsinizsə, pomidor ketçupundan da istifadə edə bilərsiniz. Hətta bu arada qeyd edim ki, keşniş, şüyüd istədiyiniz göyərtilərdən də üzərinə əlavə etmək olar. Ən sonunda isə 50 qram rəndələnmiş olan pendirini gördüyünüz qayda ilə üzərinə əlavə edirik.
artık hazırdı, sobaya verebilirik. 25 dakikaya pişerek hazır oldu. Sobadan çıkan sasikalı gəliyan altların üzerine dəsmal salırıq ve gözlədirik 10 dakika. 10 dakikadan sonra nuş edə bilərik. Gördüyünüz gibi görüntüsü her şey deyir. Həm görüntüsü, həm dadı çok ləzzetlidir. Sizler de sınayın. İnanıram ki, dadını çok beğeneceksiniz. Həm dadıyla, həm görünüşüyle damaqlarda iz bırakacak. İçerisinde gördüğünüz gibi bu formada hətta sasika öz sululuğunu, öz şirəsini koruyup, saxlayıb, sobada çok tutup qurutmağa ihtiyac yoxdur. Değerli izleyicilerim, bugünlük bu kadar. Kanalımıza abunə olmağı, videolara baxmağı, dostlarınızla bölüşməyi, ən əsası videoları bəyənməyi unutmayın. Ələlik.